Bir uşaq və bir böyük üçün biletin ümumi qiymətinə biz nəzərən birinci məsələdə tapdıq ki, bir uşaq bileti 2,5 AZN-dir, bir böyük bileti isə 3 AZN-dir. Həsənovlar ailəsində ata ilə 3 uşağın birlikdə yaşlarının ədədi ortası 15-dir. Atanın ədəd yaşını A ilə, uşaqların yaşını isə 3-ünün yaşını U ilə götürsək, deməli yaşların ədədi ortası 15-dir. Yəni bunu bölsək 3 uşaq və bir də ata 4 nəfərə alınır 15. Ana ilə, burada ata yazaq, ana ilə 3 uşağın yaşları cəmi, yenə bunda 4-ə bölməliyik, 14 olarsa, buradan taparıq atanın, deməli, yaşın üzərinə uşaqların yaşını gəlsək, 15 vurulsun 4 eləyir 60 və ana ilə 3 uşağın yaşını toplasaq, toplam eləyir 4 vurulsun 14, yəni 56. Bizdən ata anadan neçə yaş böyük olduğunu tapın. Əlbəttə ki, tərəf-tərəfə çıxsaq, ata ilə ananın yaşları fərqi 60 çıxılsın 56, 4 eləyir. Yəni ana ilə atanın yaşları fərqi 4 olar.